Bugünün ikinci yarısında Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Azərbaycana işgüzar səfəri başlayacaq. İki səfəri zamanı Azərbaycan və Rusiya arasında münasibətlərin ikitərəfli və çoxtərəfli formatının müxtəlif aspektləri, regional məsələlər üzrə müzakirələr aparılacaq. Rusiyanın baş diplomatının Azərbaycana səfərini politoloq Rasim Musəbəyev şərh edib. Moskva görüşündə Lavrov vasitəsilə Azərbaycana hansı bir təkliflər göndərilmişdi? Birinci növbədə fərz edirəm ki, Dağlıq Qarabağ konfliktinə bağlı və Moskvanın gözlədiyi reaksiya alınmayıb ona və düşünürəm ki, Lavrov şəxsən indi Bakıya gəlir ki, lazımı izahatlar vermək bu məsələ ilə bağlı və cəhd etmək ki, Azərbaycanı inandırmaq ki, Rusiyanın o təklifləri məqbuldur.